Salam uşaqlar, gəlin belə bir sualın izahına baxaq. Başlanğıcda çətin görünsə də əslində sadə bir misaldır. M-in hansı qiymətində tənliklər sisteminin həlli var deyir. İlk öncə mən M-in harda olduğuna fikir verirəm və bu tənliyi hələ ki qıraqda saxlayıram. Bu iki tənliklə mən sistem yaradıram və onu həll edirəm. Həll etmək üçün gəlin birinci tənliyi 2-yə vuraq. Alınacaq 2x üstə gəlinsin 2y bərabərdir 8. İkinci tənliyi olduğu kimi saxlayaq. X çıxılsın 2y bərabərdir 1-ə. Və sistemi tərəf-tərəfə topladığımız zaman 3x bərabərdir 9, x bərabərdir 3 alarıq. Buradakı tənlikdə x-i yerinə qoyduğumuz zaman y-i də 1 alarıq. İndi ən başda çıxartdığımız üçüncü tənliyi gələk temamıza əlavə edək. Deməli, x ilə y-i yerinə qoyduğum zaman 3-ün kvadratı çıxılsın 1-in kvadratı bərabərdir 8. Burada da m görürəm. Deməli, əgər m 8-ə bərabər olarsa, tənliklər sisteminin həlli olar. Alındı B variantı.